Salam, axşamınız xeyirli olsun, dəyərli tamaşaçılar. Baku TV-də ana xəbər buraxılışını izləyirsiniz. Studiyada mənəm Ramilə Kazımova. Əvvəlcə anonslarımız olacaq, nəzər salaq. Sərhədlərin delimitasiyası və hətta demarkasiyası prosesi də başlamışdır. Dövlət başçısı Azərbaycanla Ermənistan arasında sülh prosesindən danışdı. Ağdamdakı Türkiyə-Rusiya birgə monitoring mərkəzi fəaliyyətini dayandırdı. Çox əziyyət çəkirik. Kvartirant qalmaq 7 il nə deməkdir? Gül kimi evimiz var idi. Sakinlərlə MTK üz-üzə şikayətçilər evlərinə nə vaxt köçə biləcəklər? Yaxşı kraskalanmır, çaşbaş qalırsan. Həm qırığı oxuyur, həm düz xətt oxuyur. Atma-atma kraskalayırlar yalandan elə. Keçəndə də bir dövsən gəlib bəhanə eləcə, bu düz xətti idi. Sürücüləri çaşbaş salan zolaq. Kim haqlıdır? Vətəndaş yoxsa qurumlar? Hadisə üçün qorxuruq girib çıxmağa. O gün nətər qışqırtı olursa əlində bıçaq belə gəlib cümhur adamlarının üstünə. Mingəçevirdə müəmmalı hadisə. Sakinləri qorxuya salan qadın kimdir? İndi isə bu və digər xəbərlərimizi təfərrüatı ilə təqdim edirik. Diqqətiniz bizdə olsun. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyev Berlində keçirilən 15-ci Petersburg İqlim Diyalogunun yüksək səviyyəli segmentində çıxış edib. Dövlət başçısı Avropaya ixrac ediləcək alternativ enerjinin həcmini açıqlayıb. Xəzər dənizindəki olan külək turbinləri Avropaya və eyni zamanda Qaradəniz altındakı olan bir kəməri də inşası ilə bağlı təşəbbüslər də var və beləliklə toplam olaraq 4 gigavat yaşıl enerji Azərbaycandan Avropaya ixrac olunacaqdır. Bizim artıq sübut olunmuş offshore açıq dənizdə olan külək enerjisi 157 gigavatdır. Bu resurslar artıq təsdiq olunub. Bu da əlbəttə ki, bizim potensialımızın nümunəsidir və külək müəyyən illər ərzində Bakı sakinləri üçün müəyyən bir narahatçılıq yaradırdı. Bu öncə idi, indi isə bu küləkdən istifadə edərək tərəfdaşlıqlar, əməkdaşlıqlar və elbəttə ki, enerji təhlükəsizliyimizi məhz bu küləyin sayəsində gücləndirəcəyik. Enerji təhlükəsizliyi əlbəttə ki, milli təhlükəsizliyin bir parçası olaraq qəbul olunmalıdır. Bu baxımından hər hansı bir ayrı seçkiliyə yol vermək olmaz və əlbəttə ki, bu cür resurslarla zəngin olan bir ölkə olaraq biz bu ölkələrin investisiyaların davam etdirilməsinin hüququnu qoruyacaq və hasilata ehtiyacı var, dünyaya buna ehtiyacı var. Eyni zamanda karbohidrat resurslara ehtiyac olan ölkələr eyni zamanda məhz yaşıl gündəm istiqamətində həmrəyliyi göstərməlidirlər. Azərbaycanla Ermənistan arasında gedən sülh danışıqlarını yüksək qiymətləndiririk. Bunu isə Prezident İlham Əliyev Almaniyanın kansleri Olaf Scholz-la birgə mətbuat konfransında çıxışı zamanı deyib. Dövlət başçısı qeyd edib ki, ölkəmizin ərazi bütövlüyü tam bərpa edilib. Regional təhlükəsizliyə gəldikdə Azərbaycanla Ermənistan arasında gedən sülh danışıqlarını biz yüksək qiymətləndiririk. Sizin cənab kansler dəvətinizlə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri bu yaxınlarda Almaniyada görüşmüşdülər. Almaniyanın Xarici İşlər Naziri xanım Baerbock da öz dəstəyini göstərmişdir. Növbəti görüş Qazaxıstanda planlaşdırılacaq və beləliklə sülh sazişinin imzalanmasına doğru biz əlavə addımlar atırıq. Azərbaycan 2020-ci ildə öz suveren ərazisinin böyük hissəsini işğaldan azad etmişdir. Keçən ilin sentyabr ayında isə tam suverenliyi bərpa etmişdir. Bugün Azərbaycanın ərazi bütövlüyü tam bərpa edilib və bu təbii ki, tarixi nailiyyətdir və onu göstərir ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmaq fikrində deyildi. Biz beynəlxalq hüquq, norma və prinsiplərin əsas tutaraq, BMT nizamnaməsinin 51-ci maddəyə söykənərək öz ərazi bütövlüyümüzü hərbi, siyasi yollarla təmin etdik. Bugün isə artıq Azərbaycanla Ermənistan arasında gedən proses nəticəsində sərhədlərin delimitasiyası və hətta demarkasiyası prosesi də başlamışdır. 1990 və 92-ci illərdə işğal edilmiş 4 Azərbaycan kəndi bizə qaytarılır. Onu da bildirməliyəm ki, bugün səhər
Azərbaycanda yerləşmiş Rusiya, Türkiyə birgə monitoring mərkəzi də öz fəaliyyətini dayandırmış. Buna artıq ehtiyac duyulmur. Yəni, sülhə nail olmaq üçün çox yaxşı fürsətlər var. Bütün bu işdə bizə kömək etmək istəyən ölkələrlə biz əməkdaşlıq etməyə hazırıq və ümid edirik ki, çox vaxt keçmədən bu istiqamətdə də müsbət addımlar atılacaq və Almaniyanın bu sahədəki dəstəyini biz xüsusilə qiymətləndiririk və buna görə sizə minnətdarıq. Prezident İlham Əliyev Almaniyaya işgüzar səfəri çərçivəsində bir sıra vacib görüşlər də keçirib. Prezident İlham Əliyev Almaniyanın paytaxtı Berlində keçirilən 15-ci Petersburg iqlim dialoqunun yüksək səviyyəli segmentində iştirak edib. Azərbaycanın dövlət başçısını Almaniyanın federal kansleri Olaf Scholz və xarici işlər naziri xanım Annalena Baerbock qarşılayıblar. Sonra tədbir iştirakçıları birgə foto çəkdirib. Prezident İlham Əliyev və Almaniyanın federal kansleri Olaf Scholz birgə mətbuat konferansı keçiriblər. Aprelin 26-sında Prezident İlham Əliyevin Berlində Almaniyanın federal kansleri Olaf Scholz-la təkbətək görüşü olub. Daha sonra ölkələrin liderlərinin geniş tərkibdə görüşü baş tutub. Prezident İlham Əliyevin Berlində Almaniyanın xarici işlər naziri Annalena Baerbockla da görüşü olub. Həmçinin Azərbaycanın dövlət başçısı Almaniya paytaxtında Birləşmiş Ərəb Əmirliklərinin sənaye və qabaqcıl texnologiyalar naziri Sultan Əhməd Əl-Cabir ilə görüşüb. Prezident İlham Əliyevin Almaniyanın prezidenti Frank-Walter Steinmeier ilə təkbətək görüşü olub, daha sonra isə tərəflərin geniş tərkibdə görüşü keçirilib. Davam edirik. Dövlət başçısının Almaniyaya səfəri böyük coşqu ilə qarşılanıb. Hörmətli tamaşaçılar, belə ki, bu ölkədə yaşayan soydaşlarımız Prezident İlham Əliyevə dəstək nümayişi keçiriblər. Qürur mənbəyimiz olan Qarabağ Azərbaycandır şüarı Berlin küçələrində səsləndirilib. Azərbaycan icması Berlində Brandenburg qapısı önündə Azərbaycana və Prezident İlham Əliyevə dəstək aksiyası keçirib. Koroğlu virtuirasının sədaları altında baş tutan aksiyada Azərbaycan Prezidentinin Ermənistanla sülhə nail olunması üçün ardıcıl işlər gördüyü vurğulanıb. Ölkəmizə qarşı təzyiq cəhdləri yol verilməz sayılıb. Nümayişdə alman və ingilis dillərində Qarabağ Azərbaycandır şüarları səsləndirilib. Qeyd edək ki, Prezident İlham Əliyev Almaniya kansleri Olaf Scholz-un dəvəti ilə 15-ci Petersburg iqlim dialoqunun yüksək səviyyəli segmentində iştirak edib, daha sonra kansler Olaf Scholz-la görüşüb. Dövlət başçısının Almaniyaya səfərindən narahat olan erməni diasporu və bəzi dairələr aprelin 26-sında Berlindəki federal kansler binasında etiraz aksiyası keçirib. Regionda sülh üçün yaxşı imkanların yarandığı, sərhədlərin delimitasiyası prosesinin başlandığı bir vaxtda erməni lobbisi və onların havadarları bu prosesə mane olmağa çalışıblar. Eyni zamanda aksiyada bu yöndə təxribat xarakterli şüarlar səsləndiriblər. Azərbaycan suverenliyini bütün ölkə ərazisində bərpa edib. Bununla əlaqədar Rusiya sülhməramlı kontingenti Qarabağı tərk etməyə başladığından Ağdamdakı Türkiyə-Rusiya birgə monitoring mərkəzinin də fəaliyyətinə ehtiyac qalmayıb. Bugünsə birgə mərkəz öz işini dayandırıb. Ağdamın Mərzili kəndi yaxınlığında fəaliyyətə başlayan Türkiyə-Rusiya birgə monitoring mərkəzinin bugün 26 aprel 2024-cü il tarixdə bağlanış mərasimi keçirildi. Qeyd edək ki, mərkəz 2-ci Qarabağ müharibəsinin nəticələrinə dair əldə edilmiş anlaşmanın bəndlərini icra edilmək üçün yaradılmışdı və 2023-cü ildə Azərbaycanın bütün ərazisi üzərində suverenliyini və yurisdiksiyasını bərpa etdikdən sonra bu mərkəzin fəaliyyətinə lüzum görülmədi. Və gördüyümüz kimi burada nəzərdə tutulmuş bayraq dirəklərində yalnız Azərbaycan bayrağı dalğalanır. Artıq Rusiya və Türkiyə bayraqları bu mərkəzin üzərindən endirilib. Sentyabr ayında keçirilmiş antiterror tədbirləri nəticəsində Ermənistan silahlı qüvvələrin qalıqları və qeyri-qanuni erməni silahlı birləşmələri ölkə ərazisindən tamamilə çıxardıldı.
Bu səbəbdən birgə monitoring mərkəzinin tapşırıqları başa çatmış hesab edilir. 10 noyabr 2020-ci il tarixli bəyanata əsasən Azərbaycan Respublikasının Qarabağ iqtisadi rayonunda müvəqqəti yerləşdirilmiş Rusiya Federasiyası sülh məramlı kontingentin də ölkə ərazisindən tam çıxarılması prosesinə başlanılıb. Regionda sülhün və sabitliyin rifahı naminə, vicdanlı və cəsarətli xidmətlərinə görə Türkiyə və Rusiya hərbi qulluqçularına xüsusi təşəkkürümü bildirir. Onlara gələcək xidməti döyüş fəaliyyətlərində uğurlar arzulayıram. Bu tarixdən günümüzə qədər olan süreçdə Türk və Rus ordusu personeli qarşılıqlı saygı və dayanışma anlayışı ilə görevlerini başarıyla yerinə getirmişlərdir. Hər iki ülke bu kapsamda bugünə qədər 331 toplantı icra edərək qarşılıqlı görüşmə və koordinasyon fəaliyyətlərini icra etmişdir. Ortak mərkəz komutanında görev yapan iki ülke personeli görevi süresi boyunca yaptıkları başarılı çalışmaların yanı sıra iyi niyet, karşılıklı saygı ve yapıcı işbirliği içerisinde birlikte zor şartlarda dahi eş güdüm içerisinde çalışılabileceğinin en güzel örneğini sergilemişlerdir. Ve bu kapsamda Azerbaycan'ın toprak bütünlüğü tam olarak tesis edilene kadar ateşkesin gözlemlenmesi sürecinin sorunsuz olarak yürütülmesini sağlamışlardır. Bu vesileyle ortak merkezde görev yapan Rusya Federasyonu Barış Gücü Komutanı başta olmak üzere tüm Rusya Federasyonu askerlerine teşekkürlerimi sunuyorum. Rusya ve Türkiye sülh məramları müsibetler görmüş torpaqlarda əminamanlığın yaranması için möhkəm təməl qurublar. Qarşıya koyulan bütün vəzifələr Rusya ve Türkiye'den olan həmkarlar tərəfindən işgüzar, dostluq şəraitində həll olunurdu. Все поставленные задачи российскими и турецкими коллегами решались в дружеской рабочей атмосфере. Qarabağ ərazisində fəaliyyət göstərən Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzi 3 ildən artıq müddət ərzində regionda sülhün və əminamanlığın bərqərar olmasına, sabitliyin təmin edilməsinə böyük töhfələr verdi. Mərkəzdə fəaliyyət göstərən Türkiyəli və Rusiyalı hərbi qulluqçuların Azərbaycan ordusunun hərbi qulluqçuları ilə birgə fəaliyyəti nəticəsində monitoring öz töhfəsini verdi. Türkiyə-Rusiya Monitoring Mərkəzinin fəaliyyəti artıq bitmiş oldu. Bütün tapşırıqları da yekunlaşmış oldu. Bugün sizin de iştirak ettiğiniz Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin bağlanış mərasimində rəsmilərin çıxışları eyni zamanda bunu göstərdi ki, yüksək səviyyəli təşkil olunmuş əməkdaşlığın nəticəsində sülhün təmin edilməsinə böyük töhfə vermək olar. Davam edirik. Avropa Parlamentinin ölkəmizə qarşı qərəzli yanaşmaları artıq sərhəd tanımır. Belə ki, sözü gedən təşkilat Avropa İttifaqını Azərbaycana qarşı sanksiyalar tətbiq etməyə çağırıb, qəbul olunan qətnamə ilə bağlı isə rəsmi Bakının cavabı var. Avropa Parlamentini bir daha Azərbaycanın daxili işlərinə və məhkəmə proseslərinə müdaxiləni dayandırmağa çağırırıq. Bunu Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Acızadə Avropa Parlamentinin 25 aprel 2024-cü il tarixli qətnaməsi ilə bağlı bildirib. Qeyd edib ki, qəbul edilən qətnamə əsassızdır və Azərbaycanda insan hüquqları ilə bağlı vəziyyəti açıq şəkildə təhrif edir. Onun sözlərinə görə bu kimi birtərəfli və qərəzli qətnamələrin adekvat olaraq dəyərləndirilmədən avtomatik şəkildə qəbulu Avropa Parlamenti üçün çoxdan adi hala çevrilib. Bu addım Avropadakı bir sıra qüvvələrin Azərbaycanla münasibətlərin daha da pisləşməsinə yönəlmiş açıq siyasi sifarişdən başqa bir şey deyil. Nazirlik rəsmisi onu da vurğulayıb ki, belə mühitdə Avropa Parlamentinin öz daxili mülahizələrini və şəxsi mənfəətlərini rəhbər tutan müəyyən qrup üzvləri sadəcə Azərbaycandakı vəziyyətin təhrif olunmuş mənzərəsini irəlilətməklə məşğuldurlar. Bu qəbildən sənədləri qəbul etməyi təşviq edənlərin niyyəti həmçinin diqqəti Avropa cəmiyyətinin həqiqətən aktual sosial, iqtisadi və siyasi problemlərindən yayındırmaqdır. Bundan əlavə, Azərbaycana qarşı sanksiya çağırışları yalnız Azərbaycan və Avropa İttifaqı arasında münasibətləri mürəkkəbləşdirir, deyə Ayxan Acızadə bildirib.
Davam edirik. Ermənistan və Azərbaycanın xarici işlər nazirləri arasında Qazaxıstanın təklifi ilə keçiriləcək görüşün tarixi razılaşdırılır. Bunu Ermənistanın xarici işlər nazirliyinin mətbuat katibi Ani Badalyan bildirib. O deyib ki, ölkəsi Cənubi Qafqazda sülhə istiqamətlənən vasitəçilik cəhdləri və danışıqlar üçün istənilən platformanı dəstəkləyir. Qazaxıstan tərəfinin təklifi ilə Ermənistan və Azərbaycan xarici işlər nazirlərinin mümkün görüşünün tarixi barədə razılığa gələn kimi məlumat veriləcək deyə sözçü qeyd edib. Azərbaycanla Ermənistan arasındakı sərhəddə koordinatların dəqiqləşdirilməsi işləri çərçivəsində aparılan geodeziya ölçmələri əsasında 2024-cü il aprelin 25-nədək nəzərdə tutulmuş işlərin 35%-ə yaxını yerinə yetirilib. Bu barədə Başnazirin müavini Şahin Mustafayevin xidmətindən məlumat verilib. Bildirilib ki, 28 sərhəd dirəyi quraşdırılıb, iki dövlətin ekspert qruplarının işi davam edir. Delimitasiya prosesi İranla sərhədə qədər davam edəcək. Bunu isə Ermənistan parlamentinin sədri Alen Simonyan deyib. Onun sözlərinə görə bu məsələdə aranı qarışdırmaq istəyən qüvvələr var. Ermənistan və Azərbaycanın bir-birinə qarşı ərazi iddiaları yoxdur. Ermənistan-Azərbaycan sərhədinin tavuş hissəsinin delimitasiyası bu ərazinin təhlükəsizlik dərəcəsini artırıb. Ermənistan parlamentinin sədri Alen Simonyan jurnalistlərin sərhəd delimitasiyasının niyə məhz erməni tərəfinin ən möhkəm mövqelərə malik olduğu tavuşdan başlaması ilə bağlı sualını belə cavablandırıb. Bu ərazi daha yaxşı qorunur. Əgər bu xəttəki potensial düşmənin sualı və ya spekulyasiyası yoxdursa, kimin harda olması aydın şəkildə göstərilibsə, bu o deməkdir ki, ərazi daha da təhlükəsizləşir. Hər hansı bir tərəfli güzəşdən söhbət gedə bilməz və Ermənistanın sərhədinin 1 santimetri də sövdələşmə predmeti ola bilməz. Ermənistanın öz ərazilərini Azərbaycana verməsi barədə bütün söhbətlər spekulyasiyadır və müəyyən dairələr tərəfindən üçüncü ölkənin təhriki ilə Ermənistanla Azərbaycan arasında münaqişə yaratmaq və bura sülh məramlılar göndərmək üçün yayılır. Onu da qeyd edim ki, bizə sülh məramlılar lazım deyil. Sərhədlərimizi düzəltmək lazımdır. Parlamentin sədri Ermənistanın sərhədlərinin təhlükəsizliyinin ən təsirli təminatının onların legitimliyi olduğunu vurğulayıb və əlavə edib ki, Tavuş Qazax hissəsində sərhəd dirəyinin quraşdırılması Ermənistan və Azərbaycanın bir-birinə qarşı ərazi iddialarının olmaması deməkdir. Onun sözlərinə görə, delimitasiya prosesi 1991-ci il Almata bəyannaməsinə əsaslanaraq İranla sərhədə qədər davam edəcək. Görünür, Ermənistanda hələ də revanşist düşüncələrlə yaşayan, boş-boş vədlərlə insanları aldadıb terrorçuluğa cəlb etmək istəyənlər var. Elə bu ölkəyə məxsus olan VOMA terror təşkilatının son vaxtlar yenidən aktivləşməsini buna misal göstərə bilərik. Xaricdəki erməni diasporu tərəfindən maliyyələşdirilən bu təşkilatın əsl niyyətini biz 1-ci Qarabağ və Vətən müharibəsindən sonra çox yaxşı tanıyırıq. Ermənistanda fəaliyyət göstərən, sıralarına əsasən muzlu döyüşçüləri cəlb etməklə məşğul olan VOMA terror təşkilatı Ermənistan vətəndaşlarına və dünyada yaşayan erməni əsilli şəxslərə müraciət ünvanlayıb. Bu barədə informasiya terror təşkilatının saytında yerləşdirilib. Belə ki, özünün mənfur niyyətini həyata keçirmək üçün VOMA müxtəlif hərbi təlimlərə start verdiyini açıqlayıb. Qeyd olunub ki, yaş, cins, dini və siyasi baxışlar fərq etmir. Təlimlərdə dağ atıcılıq kursları, meşəlik ərazidə komanda şəklində döyüşmək, kamuflyaj olunmağı mənimsəmək, pusqu qurmaq kimi hərbi bacarıqların öyrədilməsi daxildir. Məlumat üçün qeyd edək ki, təşkilat Ermənistan vətəndaşlarının, həmçinin Amerika Birləşmiş Ştatları və Avropa ölkələrindəki erməni diasporunun maliyyə dəstəyi sayəsində fəaliyyət göstərir. VOMA özünü Ermənistan dövlətinin müdafiə qabiliyyətini artırmaq və diasporla Ermənistan arasında əlaqəni gücləndirmək məqsədi daşıyan İctimai Hərbi Vətənpərvərlik Təşkilatı adlandırır. Ancaq bu, təşkilatın əsas missiyasını gizlətmək üçün vasitədir. Onun qurucusu və başçısı Ermənistanda ilk kəşfiyyat diversiya dəstəsinin rəhbəri olmuş Vova Vartanovdur. O, 1-ci Qarabağ müharibəsində iştirak edib. Eyni zamanda VOMA-nın sıralarında olan silahlılar 44 günlük müharibədə Ermənistan ordusu tərkibində Azərbaycana qarşı döyüşlərdə iştirak ediblər.
Ermənistanda yenidən ara qarışıb. Etirazçılar Ermənistanda əhali arasında xeyli nüfuzdan düşən başnazir Nikol Paşinyanın arvadı Anna Akopyanı utanc verici vəziyyətə salıblar. Artıq onlardan bəziləri həbs edilib. Qeyd eləyək ki, Qazaxın kəndlərinin Azərbaycana qaytarılmasından sonra başlayan aksiyaların miqyası genişlənir və vəziyyət daha da gərginləşir. Ermənistanın təhlükəsizlik qüvvələri aprelin 24-də ölkənin baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akopyanı ictimaiyyət içərisində olarkən təhqir edən şəxslərlə bağlı cinayət işi açıb. Yerli kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə ümumilikdə 7 nəfər həbs edilib. Məlumat üçün bildirək ki, sözü gedən hadisə Anna Akopyan qızı ilə birgə tədbirdə olarkən baş verib. Etirazçılar Nikol Paşinyanla bağlı təhqiramiz şüarlar səsləndirərək onun ailə üzvlərini ərazidən qovmağa çalışıblar. Lakin onlar yerindən belə tərpənməyiblər. Bu hadisənin fonunda Ermənistanda vəziyyət son günlərdə daha da gərginləşib. Qazaxın kəndlərinin Azərbaycana qaytarılmasından sonra sərhədyanı ərazilərlə yanaşı İrəvanda da etiraz aksiyaları keçirilib. İxşaşlar zamanı Ermənistan İstintaq Komitəsinə polislərin aksiya iştirakçıları tərəfindən döyülməsinə dair informasiya daxil olub. Qurumdan bildirilib ki, İrəvanda etirazlara qatılan qadınlardan biri polis əməkdaşlarına güc tətbiq edərək hadisə yerindən qaçıb. Sözü gedən hadisə aprelin 24-də İrəvanın İsakov küçəsində baş verib. Polis əməkdaşları yolu bağlayan nümayişçilərə yaxınlaşaraq onlardan yolu açmaqlarını tələb ediblər. Lakin nümayişçilərdən biri nəinki yolu açıb, əksinə əməkdaşları təhqir edib. Onu polis maşınına mindirmək istəyərkən isə etirazçı əl və ayaqları ilə polislərə müqavimət göstərib. Daha sonra hadisə böyüyüb və digər etirazçılar da nə baş verdiyini anlaya bilmək üçün hadisə yerinə yaxınlaşıblar. Bu fürsətdən istifadə edən qadın hadisə yerindən qaçaraq gözdən itib. İki il ərzində tikiləcəyi vəd edilən bina artıq 7 ildir ki, sakinlərin istifadəsinə verilmir. Uzun zaman kirayə qalan vətəndaşlar yaranan vəziyyətdən şikayətçidirlər və öz evlərində yaşamaq istədiklərini bildirirlər. Sakinlər nə vaxt mənzillərinə köçə biləcəklər? Bu suala elə MTK nümayəndəsindən cavab almışıq. Sujetimizi izləyək. Yaxşı kraskalanmır, çaşbaş qalırsan, həm qırıq oxşayır, həm düz xətt oxşayır. Atma kraskalayırlar yalandan elə. Keçəndə də bir dözən gəlib bəhanə eləcə, bu düz xətt idi. Şəhərin 20 yanvar və Şamaxinka kimi tanınan ərazisində avtobuslar üçün çəkilmiş düz xətt sürücülər arasında çaşqınlıq yaradıb. Onlar həmin xəttlərin qırıq-qırıq, yoxsa düz xətt olduğunu ayırd edə bilmədiklərini bildirirlər. Bilmirəm bu düz xətti, yoxsa qırq-qırıq xətti. Əgər düz xətti isə tapdasam, dövlət yol polisi məni cərimələyəcək. Əgər qırq-qırıq xətti isə keçəcəmsə, başqa bir arxadan gələn sürücüyə maneçilik törədəcəm. Onunla bağlı cərimə olub sizə? Olub belə, olub cərimə, hə, sübut deyilməmişik ki, yəni bu qırıq xəttə oxşayır. Olub cərimə elə dəfələrlə. Bütün xətt var da, bu xəttə əyaqlamışam mənə cərimə gəlir. Əvvəllər 40-40 xətt olub, sonradan onu bütöv xəttdə keçiriblər və avtobus zolağı yaradılıb. Ancaq xəttin bu formada körtəbii şəkildə çəkilməsi insanları da qıcıqlandırır, təbiidir bu. O şəraiti elədir ki, sürücü üçün istənilən halda aşkar şərait yaranmalıdır, aşkar vəziyyət olmalıdır ki, sürücü bunu əvvəlcədən görüb, qavrayıb ona uyğun hərəkət trayektoriyası müəyyənləşdirə bilsin. İndiki halda bəli, təəssüflər olsun ki, bugün rəng vururlar, 3 aydan sonra o rəng tamamilə silinib gedir. Yol boyu 5.9, marşrut nəqliyyat vasitələri üçün zolaq və onun qüvvədə olma vaxtını bildirən yol nişanları mövcuddur. Sürücülər də ərazidə olarkən yol nişanlarının tələblərinə mütləq qaydada riayət etməlidirlər. Nişanın qüvvədə olma müddətində avtobus zolağına daxil olmuş digər nəqliyyat vasitələrinin sürücüləri yol hərəkəti qaydalarını pozmuş olurlar. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin rəsmisi onu da əlavə eləyib ki, bu qaydaları pozan sürücülər 40 manat məbləğində cərimələnəcəklər.
Hörmətli tamaşaçılar, əslində təqdim edəcəyimiz sujet, bəli, təbii ki, asfaltda çəkilən xətt, daha doğrusu rəngi qaçmış xətt sürücüləri çaşbaş salmışdı, bununla bağlıydı. Nəticədə hər gün onlarla, bəlkə də yüzlərlə şəxs cərmələnir. Bəhs etdiyimiz bu hal Bakı Avtovağzal kompleksinin qarşısında yaşanıb, əməkdaşlarımız həmin ərazidə olub və çəkib hazırladıqları sujeti hal-hazırda siz izlədiniz. Növbəti xəbərimizlə davam edirik, hörmətli tamaşaçılar. Heç bir qayda pozmadan və sürət həddini aşmadan avtomobil idarə edirsən, lakin cərmələnirsən. Müəmmalı hadisə Şəmkir rayonunda qeydə alınıb, belə ki, sürücü 90-lıq yolda 87 ilə radara düşüb. Vətəndaşın narazılığına səbəb olan vəziyyəti də əməkdaşlarımız araşdırıblar. İzləyək. Və həmin 90-lıq yoldur. 90-lıq yolu davam edirik. Üzü Şəmkir istiqamətinə. Deməli, qarşı tərəfdə obyekt olan var, sarı rəngdə görünən onlar obyektdir. Qayı inspektoru, deməli, yol patrol əməkdaşı məni bu qarşı tərəfdə çəkib və həmin videoda da və yaxud da ki, şəkillərdə də açıq aydın görsənir ki, məni demək olar ki, bu istiqamətlərdə məni çəkibdir. Mən üzü Şəmkir istiqamətində hərəkətdə olarkən Şəmkir postu keçdim, 60-lıq yol bitir, qurtarır, sonra ondan 30-40 metr gördüyünüz kimi 90-lıq sürət həddi başlayır və ondan sonra bir 500 metr təkrar yenə 90-lıq sürət həddi başlayır. Həmin hissədə yol patrol xidməti əməkdaşı hansısa bir vətəndaşı saxlayıb, nəsə mübahisə edirdi, axır nəsə bir danışırdılar. Həmin vaxt mən onların yanından keçmişəm öz xidməti etibarına mənə idarə elədiyim avtomobillə. Götürüb həmin yerdə maşın, yol patrol xidməti əməkdaşının maşını mənim avtomobilimi çəkib, yəni sürət həddi 90 olan yerdə çəkib 60-ı, elə bil ki, 87 ilə mən keçmişəm və mənə 50 manat məbləğində cərimə gəlib, 2 balda pravama yazılıbdır. Şəmkir postun özünə də yaxınlaşdım, mənə dedilər ki, 902 qaynar xəttinə zəng vurum. Mən zəng vurdum, 2 gün ərzində 902 qaynar xəttinə düşə bilmədim. Gec də olsa düşdüm. Mənə dedilər ki, maşının sahibi, yəni mən hansı ki maşını etibarnamə ilə idarə edirəm, maşının sahibi Yasamal rayon polis şöbəsinə ora qeydiyyatda olduğu üçün ora yaxınlaşmalıdır. Mən də ona irad kimi belə deyim, bildirdim ki, yəni mən nəyə görə bu işin dalınca, arxasınca düşməliyəm. Ona səhvən cərimə yazıldığını bildirən Rahim Məmmədov deyir ki, bununla bağlı etdiyi müraciət hələ ki nəticəsiz qalıb. Sürücünün şikayəti ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsindən bildirildi ki, sözü gedən nəqliyyat vasitəsinin sürücüsü tərəfindən yol verilən qayda pozuntusu foto və video qeydiyyat funksiyasına malik xüsusi texniki vasitənin köməkliyi ilə aşkar edilərkən texniki xəta səbəbindən şəxs barəsində yanlış elektron qərar çıxarılıb. Məsələ tərəfimizdən araşdırılaraq texniki xəta aradan qaldırılıb. Və sonda Mingəçevirdə qəribə hadisə baş verib. Bir qadın müəmmalı hərəkətləri ilə sakinləri təşvişə salıb, təbii ki, qorxudan sakinlər uşaqlarını küçüyə də buraxa bilmirlər. Əməkdaşlarımız məsələni araşdırıblar. Hadisə üçə qorxuruq, gelir çıxmağa. O gün nə tər qışqırtı olursa, əlində bıçaq belə gəlib. Cümhur adamların üstünə. Oradan o 5 dəki qonşu deyir ki, bizim də qapını gəlib, döyübdür. Gəlir rədələr deyir. Gecə saatlarında binalara daxil olur. Sakinlərə qorxulu anlar yaşadır. Hadisə Mingəçevirin Mehdi Hüseyin və Köroğlu küçələrində baş verib. Qadın əvvəl də ruhi xəstə olubdu. İndi də tamam başa çönübdü. İndi yaşdan əlaqədərdir nədirsə, başa çönübdü. Onu qonşu zəng elər ki, Mahirə xala. Bəs padiyyəzin ışığını yandır, ondan qabaq bahişdə oğlu çıxanda əlində bıçaq belə durub, o da qışqırıb, qorxub, qaçıbdır. Sonra deyib, xalam işdən gələcək. Maa dedilər ki, padiyyəzin ışığı yandır. Mən də yandırdım, aradan bir şey keçməmiş, gördüm, qışqırtı qopdu. Qonşular hamısı töküldü. Qadın yenə də onun üstünə gələndə, hamısı töküləndə o cübü qaçdı, ağzı o tərəfə qaçdı. Polisə bəli müraciət elədi, gəldilər. Ondan sonra o binə qaçdı, getdi, ora baxdılar, zivilliyin yanına baxdılar. Hara qaranlıq yerlərdir, özümü soxur ora. Özə gecə saat 3, 4, 5 bu iradələrdə. Saat 1-ə qalmışdı, mamam işdən gəlirdi. Aha, gecə. Arvad burada nəsə eləyirdi ikinci mərtəbədə. Hə, yəni,
Mamam önce örf kışkırdı, biz de polis falan çağırdık. Elinde paket var idi, paketin böyle kucaklayırdı. Deyilene göre de paketin içinde bıçak var idi. O gün de cevap kapımızı dövmüştüm. Deyilene göre güya mollalık ediyor o kadın. Tasip bizim Çoroğlu 25, 4. padiyeze. Defalarla görmüşüm, gelip girir. Açıkçılı kadındı, hündür, hündür boy. Sifəti bağlı, başı çalmalı. Bizim de nevelerimiz var, korkuruq ki uşaqlara nəsə bir təhlükə olar. Polisə daxil olmuş müraciətlər əsasında araşdırma aparılıb və həmin qadının Mingəçevir şəhər ruhi əsəb xəstəlikləri dispanserində qeydiyyatda olduğu müəyyən edilib. Araşdırmaların nəticəsindən asılı olaraq müvafiq qərar qəbul ediləcək. Belə hörmətli tamaşaçılar, ana xəbər buraxılışından sizə təqdim edəcəyimiz xəbərlər bununla yekunlaşır. Siz bizi sosial şəbəkə hesablarımızdan da izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı hər daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yaymında Aztelekom, Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivity-də 2-ci, KTV-də analog yaymında 12-ci, rəqəmsal yaymında isə 22-ci kanalda. Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sizə xoş izləmələr. Yeni həftədə yenidən efirdə olmaq ümidi ilə məndən bugünlük bu qədər. Salamat qalın.